Qış aylarının vazgeçilməz meyvəsi və C vitamini deposu olan portağalın qabıqları da özü qədər faydalıdır. Bu videoda portağal qabıqlarını faydalı istifadə etməyin üsullarını təqdim edəcəm. Əmin olun, bu videodan sonra portağal qabıqlarını atmayacaqsınız. Sizlərdənsə daha çox insanın faydalanması üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmağı rica edirəm. Portağal qabıqlarının ayaq göbələrini yox edəcək xüsusiyyəti var. Tərkibində olan müxtəlif qaz və fermentlər sayəsində mikrobları öldürərək göbələklər kimi xroniki problemləri tez zamanda aradan qaldırır. 2. Portağal və qabıqlarında olan antioksidantlar öskürəyə səbəb olan problemləri dəf edir. Bunun üçün qurudulmuş portağal qabıqlarını isti suya əlavə edib dəmə qoymaq lazımdır. Alınan qarışıq 2 həftə sərin yerdə qaldıqdan sonra istifadəyə hazır olur. 3. Portağal qabıqlarında olan vitaminlər həzm sisteminin qaydaya düşməsinə yardım edir. Bunun üçün toz halına salınmış portağal qabıqlarını az miqdarda yeməklərə qatmaq kifayət edir. 4. Yeməkdən öncə 2 xörək qaşığı portağal qabığının üzərinə yarım fincan isti su əlavə edib içmək bronxit problemlərini aradan qaldırır. Tərkibində olan antioksidant, vitamin və minerallar ağciyərlərə havadaşıyan kanalların iltihablaşmasının qarşısını alır. 5. Qurudulmuş portağal qabıqlarını bir şamdanın içərisinə qoyun. Sonra qabıqları azca alovlandırın və söndürün. Qabıqlardan çıxan duman ətrafa çox xoş qoxu yayacaq. 6. Portağal qabığının çayı olduqca dadlı və faydalıdır. Bu çay davamlı olaraq istifadə edilən zaman xolesterolun balansı normal səviyyədə olur. Hamiləlik dövründə səhər hiss edilən ürək bulanmasının birinci dərmanı məhz bu çaydır. 7. Bir çox kosmetika markasının istifadə etdiyi portağal qabıqlarından istifadə edərək, ev şəraitində kimyəvi qatqısı olmayan vasitələr hazırlaya bilərsiniz. Bir kəsəyə 2 çay qaşığı rəndələnmiş portağal qabığı, greyfurt qabığı və 2 xörək qaşığı bal qoyub qarışdırın. Qarışığı üzünüzə çəkin və 15 dəqiqə saxlayın. Bu maska qüsursuz və təmiz dəri üçün inanılmaz faydaları olan qarışıqdır. 8. Bir neçə portağalın qabığını rəndələnmiş formada keks və peçenyələrə əlavə etmək şirniyyatlara gözəl dad və qoxu qatır. Bu da onun ətir verici xüsusiyyətidir. 9. Portağal qabıqlarından mürəbbə də bişirmək olar. Bu mürəbbəyə limon qabığı qatmaq onu daha da dadlı edir. Mürəbbə üçün ayrılmış portağal qabıqlarını istədiyiniz ölçüdə doğrayın, üzərinə 4 çay qaşığı şəkər tozu əlavə edin. 3-4 saat gözlədikdən sonra 5 stəkan su əlavə edib şərbət olana qədər qaynadın. İsti-isti bankalara tökün və ağzını bağlayın. Mürəbbə hazırdır. Bütün bunlar portağal qabıqlarından ev şəraitində səmərəli istifadə etməyin üsulları idi. Daha çox insanın faydalanması üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. Növbəti videolarda görüşərik.